Aziz dostlar, bundan öncə mən çalışdım ki, mehman barəsində ətraflı məlumat verim mətbuat konferansı vasitəsilə. Konferans biraz uzun keçdi, çoxlu sayda texniki qüsurlar oldu, internet bağlantısı yaxşı deyildi və bir çox sualları, təklifləri nəzərdən keçirə bilmirdim. İndi çox qısaca şəkildə bildirmək istəyirəm ki, ilk növbədə Azərbaycanda olan həmkarlarıma bildirmək istəyirəm ki, siz bu hadisə ilə bağlı mütləq toplaşıb öz aranızda təcili olaraq təxirə salmaz dinləmələr keçirməlisiniz. Və bu dinləmələrdə ölkənin həm vətəndaş cəmiyyətinin tanınmış şəxsləri, həm jurnalistləri, həm də ictimai siyasi fəallarının da qatılması arzu olunandır. Çünki mehmanın həbsi təkcə bir təşkilatının, bir qeydinin, bir web səhifənin, bir jurnalistikanın problemi deyil, bu Azərbaycanın problemidir. Mehmanı bir çoxlarımız tanıyırdınız, ola bilsin, bilmirdiniz ki, bu hansı müddətdir bu jurnalistikayla məşğuldur. Mehman artıq jurnalistikayla bir 10 ildir məşğuldur. Mehman Hüseynov heç bir siyasi partiyanın üzvü deyil idi. Heç bir gənclər təşkilatının üzvü deyildi. Azərbaycanda bir çox gənclər təşkilatları var idi ki, biz onlara böyük hörmətlə yanaşırıq, özlərimizi dostu bilirik onları. Amma mehman bir fəal gənc olaraq fikirləşirdi ki, müstəqil şəkildə belə deyək, siyasi maraq, konfliktlər marağı olmasın deyə daha çox özünü jurnalistikaya, insan haqları müdafiəsinə, azad sözün inkişafına həsr eləsin. Sözümün canı budur ki, bugün mən mehmanın tezliklə azadlığa çıxması üçün ictimai qınağın çoxalmasını istəyirəm və bunun üçün həmkarlarımdan, dostlarımdan, Azərbaycan vətəndaşlarımdan dəstək istəyirəm. Dəstək, o dəstək istəyirəm ki, konstitusiyanın, qanunvericiliyin bizə verdiyi imkanlar çərçivəsində olmalıdır və mən bir daha hamını, mehmanı müdafiə edərkən çağırışlar edərkən yalnız qanunvericiliyə uyğun şəkildə addımlar atmağa çağırıram. Addımlardan biri bu günlərin o ola bilər ki, Azərbaycan vətəndaşları, əgər hesab edirlər ki, mehman əsassız tutulubdur, əgər hesab edirlər ki, mehman kimi digər şəxslər əsassız ifadələrini azad şəkildə bildirdikləri üçün həbsə atılıblarsa, o şəxslərə dəstək verilməlidir. Bu dəstək Facebookda mən görürəm ki, 30 minə yaxın baxış olubdur mənim çıxışıma və bu nəhəng bir statistikadır. Yəni, insanlar baxırlar, problemlə məraqlanırlar. Sancaq səhifəsində 300 minə yaxın izləyici var. O izləyicilərə üzümü tuturam. Gəlin, Azərbaycanın konstitusiyasının bizə verdiyi imkanlara uyğun olaraq, Azərbaycanda sərbəst birləşmə azadlığının dövlət tərəfindən, konstitusiyamız tərəfindən bizə belə də qarantiya verilmiş hüquqlarımızdan istifadə edərək, öz etirazımızı qanuni şəkildə sərbəst birləşərək, birləşmə və toplaşma qanunvericiliyinə uyğun olaraq ifadə edək. Bunun üçün mən bir daha Azərbaycanda bütün ictimai birliklərə, siyasi qurumlara, gənclərə, vətəndaşlara müraciət edərək bildirirəm ki, düşünək, yaxın günlərdə maksimum şəkildə tez, yəni qanunvericilikdə çox konkret yazılıb ki, bir qrup şəxs nəyə görəsində öz etirazını konstitusional şəkildə bildirmək istəyirlərsə, onlar müvafiq dövlət qurumlarını müvafiq bildiriş vasitəsilə məlumatlandırmalıdır. Mən xahiş edirəm ki, heç bir fərq olmadan, yəni heç bir siyasi partiya, hərəkat və yaxud qurum, ayrı seçkilik, hər bir bütün, biz belə deyək də, öz hədəflə, hər bir partiyanın öz yolu var, hər ictimai birliyin öz yolu ola bilər, amma biz nə edə bilərik? Biz sadəcə Mehman Hüseynov və dəstəyimizi nümayiş elətdirmək üçün digər həbsdə olan dostlarımıza qiyas və bayrama azadlıq tələbi ilə İlkin Rüstəmzadəyə, Seymur Həziyə, digər həmkarlarımız İlqar Məmmədov kimi tanınmış siyasi fəallara
desteğimizi bildirmek məqsədilə Ümumi Respublika etiraz aksiyasını keçirək. Bunun üçün xahiş edirəm, heç bir maraqlar, yəni heç bir siyasi qüvvə öz adına, sanki belə deyək, Azərbaycan naminə, Azərbaycan xalqının maraqları uğrunda birləşin, müraciət edin, bir miting təşkilat komitəsini yaradın və 3 nəfər və yaxud 5 nəfər ictimai birlikləri, vətəndaşları, medianı, partiyaları, digər qurumları təmsil edə biləcək şəxslər qol çəksinlər. Azərbaycanın Bakı şəhərinin icra hakimiyyəti başçısına xüsusi müraciət eləsinlər və meymana azadlıq, siyasi məhbuslara azadlıq, insan haqlarına, demokratiya sayğılar tələbi ilə Ümumi Respublika etiraz mitingini keçirək və həmin etiraz mitinglərinə partiya mənsubiyyəti olmadan hər bir, belə deyək, öz kaprizlərini hamı qırağa qoyub, əgər hesab edirsə ki, Mehman Hüseynov heç bir siyasi partiyanın üzvü olmadan Azərbaycan xalqının maraqlarına görə öz azadlığını qurban vermiş şəxs bugün həbsə atılırsa, hesab edirəm ki, Azərbaycan xalqının vicdanlı övladları həmin şəxsə rəğbətlərini əsasız olaraq həbsə atılmış şəxslərə bildirməlidir ki, biz sizi unutmuruq. Siz haqq yolundaydınız, sizə dəstək veririk və hərə işini gücünü atsın, gəlsin, öz etirazını bildirsin və bu sayılar 5000, 10000 adam olmamalıdır. Baxın, bugün Facebook'da hər bir səhifələrdə azad və ədalətli informasiyaları, məlumatları yayın edən səhifələr var. 300-400 min oxucu var. Bu insanlar, əgər küçəyə çıxarlarsa, çıxın məhsul mitingindən. Məhsul mitingində bugün maksimum 10 mindən artıq adam yerləşir. Bu həmin mitingə 20 min nəfər gəlsin. 20 min nəfər gələndən sonra, əgər yer olmayacaqsa, Azərbaycan icra orqanlarına müraciət edin. Azadlıq meydanında, daha böyük meydanlarımızda, harada ki gül bayramlarını keçirirlər, harada ki Formula 1 yarışlarını keçirirlər, konstitusiyaya uyğun olaraq, yedin haqqınızı həmin meydanlarda tələb edin. Tələb edin ki, sizin ifadə azadlığı hüququza hörmətlə yanaşılsın. Bunu bizim anayasamız bizə verdiyi bir müqəddəs hüquqdur. Və biz bu müqəddəs hüquqlarımızdan bəhrələnməliyik. Hüquqdan, konstitusiyanın ona verdiyi səlahiyyətlərdən yalnız ölkə başçısı, prezident, birinci vitse prezident, onların ailənin üzvləri, ailənin dostları, ətrafı bəhrələnməməlidir. Azərbaycan hamımızın məmləkətidir. Azərbaycandan hamı bəhrə görməlidir. Yəni, vətən olaraq saxta patriotik ifadələr ortaya atmaqla ictimai diqqəti başqa yerlərə yönəltməklə patriotizm olmur. Patriotizm əsl patriotizm odur ki, hər hən öz cürə patriotizmi yerinə yetirmək hüququ və imkanlar var. Bizim hərbiçilərimiz səngərdə vətənimizi qoruyur. Bizim jurnalistlərimiz haqq, ədalət uğrunda azad, düzgün və dürüst məlumatları özlərini təhlükə ataraq yayır. Bizim ziyalımız universitetlərdə tələbələrə dərs keçirlər. Deyirlər ki, insan azad olmalıdır, qərarlarını verərkən ədalət prinsipinə əsaslanmalıdır. Hərə özü bildiyi işi görür. Bizim ümumi işimiz odur ki, bir daha xahiş edirəm, heç bir fərq olmadan üzümü səsləyirəm keçmiş prezidentliyə namizədləri, tanınmış siyasətçilərə, partiya liderinə, Cəmil Həsənliyə, İsa Qəmbərə, Əli Kərimliyə, Arif Hacılıya, Natiq Cəfərliyə, hüquq müdafiəçilərimizə, İntiqam Əliyevə, Rəsul Cəfərovə, Anar Məmmədliyə, jurnalistlərimizə, Şahvələ Çobanoğluna, Samir Kazımlıyə, Xədicə İsmayılıyə və digər tanımış şəxslərə zəhmət olmasa, əziz dostlar, bir miting təşkilat komitəsi keçirin və çıxın meydana və öz sözümüz deyin ki, bugün ölkədə baş verən faciə, əsassız həbslər, insan taliyyəni məhvləri siyasətinə son qoymalı. İnsanlar bugün Azərbaycanda hər gün görürsünüz ki, öz başınıqlıqlara dözməyərək gedirlər özlərini asırlar, özlərinə suyu qəsd edirlər.
bir daha üzümü tutarak halka deyirəm ki, əziz həmvətənlər, özünüzə heç vaxt qəst eləməyin. Sözünüzü yazın, haqlarınızı tələb edin. Əgər mitingə, küçədə qanuni şəkildə etiraz etməyə çəkinirsə, şikayət ərizələri yazın. Zəng vurun bu prezident administrasiyasına. Hərə evindən zəng vursun ki, deyin ki, ayıb olsun ki, siz bu insanları, haq, ədalət, ifadə azadlığı carçılarını həbsə atırsınız. Sözünüzü deyin. Etirazınızı sosial şəbəkələrdə yazın. Amma bütün bunları yaxşı olar ki, birgə edib bütün Azərbaycan xalqına göstərəsiniz ki, 10 minlərlə, 100 minlərlə insanlar mövcud öz başındanlıqlara yox sözünü deyir. Baxın, bütün dünyada hansı nümunələr baş verir. Mən heç kəsə heç nəyə səslənmirəm. Mənim müraciətim heç bir siyasi marahı olmayan müraciətdir. Mən Emin Hüseynov, Meyman Hüseynovun qardaşıyam. Bugün ölkədə baş verən öz başındanlıqlar o həddə çatıb ki, artıq Mehmanı ona görə tuturlar ki, Mehman deyir ki, bunu işkəncəyə məruz qoyublar. Başıma gələn haqsızlıqlara qarşı Mehman Hüseynovu tuturlarsa, adi Azərbaycan vətəndaşını da gec-tez daha böyük müsibətlər evində gözləyə bilər. Siz bu müsibətlərə susmamalısınız. Qanuni şəkildə, din şəkildə, konstitusiyada yazılmış qanunları bir-bir oxuyub, təşkilatlanmalısınız. Xahiş eləməlisiniz, sizə yer ayırsınlar, müvafiq şəraiti təmin eləsinlər və sözünüz deyil. Bu xalq daha böyük uğurlara qadirdir. Və mən əminəm ki, Azərbaycan xalqı bu öz başınalıqlara sözünü deyəcək. Sözü də yenə deyirəm, bizim ağzımızı heç kəs yuma bilməz. Bizim həmkarlarımızı öldürə bilərlər, həbslərə atar bilərlər, amma biz susmayacağıq. Sizi də susmamağa çağırıram. Bir daha Azərbaycanın vicdanını tanınmış ziyalılarına, ictimai siyasi xadimlərinə, vətəndaş cəmiyyəti liderlərinə müraciət edirəm ki, Mehmanın həbsi ilə bağlı Mehmana dəstək mitingi keçirin. Təkcə Mehmana dəstək mitingi şüarları da səsləndirilməsin. Göstərin ki, bu konstitusiyanın dəyişikliklərin birinci nəticəsi məhz Mehmandır. Və siz istəmirsiniz ki, bu acı aqibətlə başqa adamlar rastlaşsınlar. Çıxın sözünüzü deyin, qoy bu iqtidar öz xalqına, öz xalqının səsinə hörmətlə yanaşsın. Qoy bu iqtidar da görsün ki, xalq təkcə evdə və yaxud Facebookda və yaxud YouTube-da baxıb ancaq şərlər yazmır. Xalq konstitusiya hüququndan yararlanaraq məhsul stadionuna, ondan sonra azadlıq meydanına çıxıb sözünü etirazını bildirə bilir və bu iqtidar öz xalqı ilə hesablaşmalıdır. Və gec-tez dünya praktikası göstərir ki, xalq dediyi olur. Bir və yaxud iki və yaxud üç nəfər dediyi olmur. Bir daha hamınıza təşəkkür bildirirəm. Bugün onlayn medianın bizə verdiyi imkanlardan yararlanaraq mən bu müraciəti sizə elədim və bir daha bildirirəm ki, mən hüquq müdafiəçisi Emin Hüseynov, Reportyorların Azadlığı və Təhlükəsizlik İnstitutunun həmçinin də icraçı direktoruyam. Bugün Azərbaycanda mənim həmkarlarım işlərini davam elətdirirlər, məlumatları izləyirlər, nə baş verir və biz yerli və beynəlxalq ictimaiyyəti maraqlandırıq. Amma bizim təşkilatın üç fundamental azadlığı müdafiə etmək borcu var. Birinci borcu odur ki, Azərbaycanda ifadə azadlığını müdafiə edək. İkinci və üçüncü birləşmək və toplaşmaq azadlıqlarını müdafiə eləməkdir. Məhz bu hüquqdan istifadə edərək bir daha hamızı səsləyirəm. Adı çəkdiyim bütün şəxslər, ola bilsin burada çəkə bilmədiyim şəxslərlə bir daha gəlin telefon vasitəsilə bir-birimizlə danışaq. Qanunvericilik imkan verdiyi ən yaxın bir zamanda bu aksiyanın, ilk aksiyanı təyin edək və mütəmadi bu aksiyaları təşkil edək Azərbaycanda. Xaricdə yaşayan, mühacirətdə olan
həmkarlarımıza da üzümü tutaraq bildirirəm ki, hər hədə öz yaşadığı ölkələrdə, dinç formada, heç bir belə deyək də həssas məsələlərə toxulmadan təşkilatlanmış şəkildə bu və digər Azərbaycan iqtidarına aid olan qurumların qarşısında aksiyalarımızı keçirək və bütün ictimaiyyətə, yerli və beynəlxalq ictimaiyyətə bu iqtidarın antidemokratik insan haqlarına düşmənin mövqedə olduqlarını açıq şəkildə göstərək. Bir daha sağ olun. Ümid edirəm ki, mənim bu xahişim, müraciətim Azərbaycandakı olan dostlar tərəfindən düzgün başa düşüləcək. Bizim başqa çıxışımız yoxdur. Bizim xilasımız, bizim özümüzü xilas etmək istəyindən irəli gəlir. O, necə deyərlər ki, rusların bir sözü var. Spasenni utapayışıq, dzelo ruk samih utapayışıq. Yəni, batan adam özü-özünü sudan çıxardıb xilas eləmək istəmirsə, onu heç kəs xilas eləmək istəmir. Sanki bizdə sadəcə belə bir görüntü yaranır ki, hamı pesimizmə uğrayır, deyir ki, onsuz da bu ölkə düzələn deyil. Ya gedirlər özlərinə qəst edirlər, ya dərd, qəm içərisində susmağı üstünlüyü tuturlar. Bütün bunlar bizə kömək eləməyəcək. Biz danışmalıyıq. Bizim heç bir başqa vasitəmiz yoxdur və ola da bilməz. Bizim yeganə deyə biləcəyimiz vasitəmiz bizim sözümüzdür və bu sözlərin də ifadə azadlığından, söz azadlığından biz yararlanacağıq və bizim ağzımızı heç kəs yuma bilməyəcək və 10 milyonlu xalqın ağzını yuma artıq 21-ci əsrdə mümkün olmayan bir məsələ kimi qiymətləndirir. Bu qədər, diqqətə görə çox sağ olun.